Zonamızın sevilen yeməklərindən biri olan çolpadığı hazırladıq. Qəşəng bir dənə sarışkən çolpasını kəsmişdik. Onu bir hissələrə bölüb soğanı xırda doğrayırıq. Soğan üstünə duz, üzərinə kərəyaq əlavə edib bunu qızardırırıq. Tam qızarandan sonra üzərinə təmizlənmiş toyuq əlavə edib bunu biraz qızarandan sonra tomat vurub suyu əlavə edib qoyursunuz, onu qaynamağa. Bir növ şorba kimi olur. Xəmir üçün də yumşaq bir dənə xəmir yoğurursunuz. Yoğurulan zamanı yalnız un, su, duzdan istifadə edirik. Bu xəmiri gözlətməyə ehtiyac yoxdur. Yoğurulan xəmirdən balaca kündələr kəsilir, hardasa bir yumruq boyda. Sonra biz bunu oxlama vasitəsilə açacağıq. Çox qalın olmalı deyil, nazik açsaz o qədər rahat pişəcək və ləzzətli olacaq. Oxlamanın üzərinə yaymanı göstərirəm, qalınlığını sizə göstərdiyim ki, suyu qoyursunuz, qaynamağa bir tutam duz atırsınız. Böləndə də tam bölməyə ehtiyac yoxdur. Belə xırda kəsiklər atırsınız, onsuz sonra qaynayana siz onu qarışdırırsınız, onlar hamısı qopacaq. Dilalın bişməyi üçün 3-4 dəqiqə kifayət edir. Aşüzdən vasitəsilə bunu hamısını süzüb götürürsünüz kənara, çox gözlətməyin, yoxsa yapışacaq. Üzərinə dərhal bol şorbanı gəzdirirsiniz, qaşıq vasitəsilə qarışdırın. Üzərinə bişirdiyimiz ətlərdən də bol qoymağı yaddan çıxartmayın. Bunu servis edən zaman yanında sarımsaq, turşu, sumaq, zövqə görə başqa turşular da qoyula bilər. Çox ləzzətli bir yeməkdir. Əsl soyuq havanın yeməyidir. Nuş olsun.